Charles Universiteti rəsmi açıqlama verdi ki, 2026-2027-ci tədris ilində Azərbaycandan olan abituriyentlərin təqdim etdiyi SAT nəticələrini artıq qəbul etməyəcək. Yenavaz.com xəbər verir ki, bunu Zaur Maarif öz sosial media hesabında yazıb. O bildirib ki, buna səbəb tələbələrin daxil olarkən təqdim etdikləri yüksək SAT balları ilə universitet təhsili zamanı nümayiş etdirdikləri real akademik göstəricilər arasındakı ciddi fərq və uyğunsuzluqlardır. Stat: Bu qərarda ən böyük dərd və bizi düşündürməli olan məqam isə başqadır. Universitetin rəsmi sənədində aşağı korrelyasiya səbəbi ilə adı xüsusi olaraq vurğulanan və qadağa qoyulan yeganə ölkə Azərbaycandır. Hazırda xarici universitetlərə qəbul və təqaüd şansını artıran AP imtahanlarının da şəffaflığı sual altındadır. Eyni suallardan ibarət olan imtahan bir həftə fərqlə keçiriləcək. Belə olan təqdirdə sualların əldə edilməsi asanlaşır. İkinci həftə imtahana girib 5 alan tələbə rahatlıqla qəbul ola biləcək. Ancaq universitetin imtahanında göstərici aşağı olduqda belə bir məlumatı digər universitetlərdən də almağımız qaçılmaz olacaq. Bu isə öz haqqı ilə qəbul olunmuş və təqaüd qazanmış tələbələrin gələcəyinə vurulmuş böyük bir zərbədir. Statın sonu.